Zaqatala'daki minik avtomobilinin toqquşması ilə nəticələnən yol qəzası baş verib. APTV-nin məlumatına görə, hadisə axşam saat 17:30 radələrində, rayonun aşağı tala kəndi ərazisində, Zaqatala aşağı tala avtomobil yolunda baş verib. Taksi fəaliyyəti göstərən Vaz 21011 markalı 55BN267 dövlət nömrə nişanlı və Mercedes markalı 99GL668 dövlət nömrə nişanlı 2 minik avtomobili toqquşub. Qəza zamanı xəsarət alan 3 nəfər Zaqatala şəhər sakinləri 1993-cü il təvəllüdlü Orxan Səmədoğlu Paşayev, Orxanın qardaşı 1990-cı il təvəllüdlü Elçin Səmədoğlu Paşayev və rayonun aşağı tala kənd sakini 1995-ci il təvəllüdlü Əzim Kazımoğlu Cavadov aldıqları müxtəlif dərəcəli bədən xəsarətləri ilə Zaqatala rayon mərkəzi xəstəxanasına müraciət ediblər. Faktla bağlı Zaqatala rayon polis şöbəsində araşdırma aparılır.